Milli Olimpiya Komitəsinin Qadın İdmanda layihəsi çərçivəsində Milli Olimpiya Komitəsi və İdman TV-nin birgə layihəsi olan Zərif Güclər verilişini təqdim edirik. Bugün sizi Judo Klub 2012-dən salamlayırıq. Gördüyünüz bu kuboklar isə Judo Klub 2012-nin ən son əldə etdiyi nailiyyətlərdir. Ən böyük uğurun, nailiyyətin arxasında isə çəkilən əmək və zəhmət dayanır. Bu kubokların qazanılmasında, uğurların əldə olunmasında məşqçilərin əlbəttə ki, əməyi və zəhməti var. Bugün sizi məşqçilərdən biri ilə tanış edəcəyik. Seçiləndir, seviləndir, işinin peşəkarıdır. Azərbaycan judosunun titullu idmançısı Kifayət Qasımova bugün verilişimizin qonağı olacaq. Əziz dostlar, hazırda məşq prosesi gedir. Açığı məşqi pozmaq istəməzdim, ancaq Kifayət xanımla mütləq söhbət eləməliyik. Kifayət xanım, xoş gördük. Görün, məşqə başlamışsınız. Gözəl xanımların, qızlarımızın əhatəsində günə başlamaq necə histir? Çox gözəl histir. Ümumiyyətlə, idman hər bir insana lazımdır. Judo idman növü ümumiyyətlə. Həm gözəldir, həm populyardır. Qızlara da ən gözəl idman növü judodur, mən belə düşünürəm. Hər zaman qeyd edirik, idmanı sevmək lazımdır və seçmək lazımdır. Buradan valideynlərə də müraciət edək, mütləq xanımları idmana cəlb eləsinlər. Kifayət xanım, məşq prosesinizi izlədim, olduqca sakit və təmkinli təsir bağışlayırsınız. Kifayət xanım, hər zaman belə olur. Nə siz özündən çıxarda bilər? Ümumiyyətlə, mən səbirliyəm, bacardığım qədər təmkinli şəkildə bunları başa salıram, amma qızlarımız yaxşı qızlardır. Yəni belə məşqçinin sözündən çıxmırlar. Hər idmançı yanaşma qaydası. Ona görə də hər həzmin xarakterinə görə davranır. Kifayət xanım, əlbəttə siz də öyrənmişsiniz, məşqçilərdən görmüşsünüz, götürmüşsünüz. Sizə də məşq deyən müəllimlərinizin o qayda qanunlarına tabe olmuşsunuz ki, uğurlar əldə etmişsiniz. Mənə maraqlıdır, Kifayət xanım məşqçilərinin qoyduğu o qaydalar əsasında məşqi qulur, yoxsa sizin özünüzün öz yolu var? Əlbəttə ki, məşqçilərin sözündən heç vaxt çıxmırdım. Amma məndə biraz indiki qızlara baxanda fərqli nə idi ki, mən məşqdən sonra da öz üzərimdə işləyirdim, sözün düzü. Elə istəyirdim, çox istəyirdim qalib gəlmək. Daha çox işləyirdim, daha çox. Məşqçi misal üçün mənə tapşırıq verirdim, mən onun 2 qatını eləyirdim. Məşqdən sonra əlavə. Bu qızlarda biraz gərək başın üstə durasın, biraz fərqlidirlər. Amma belə ki, şükür Allah ki, yaxşı qızlarımız var. Mən inanıram ki, bunlar gələcəkdə mütləq şəkildə nailiyyətlər əldə edəcəklər. Bildiyimiz kimi bir neçə tələbəm yeniyetmələrdə Azərbaycan çempionatında yer tutdu, indi yığma komandadır. Bir dəkində gənclərdə Fidan Əlizadə gənclər arasında Avropa çempionu oldu və 23 yaşlarda Avropa çempionu oldu. İnşallah məqsədim indi onu olimpiyadaya hazırlamaqdır 2028-ci ilə. Bunlar amma balacadır. Bunları hələ bir 2028-ə, 2032-yə bəziləri planımda var, inşallah. Yəni, balaca qızlarımız çoxdur. Mən valideynlərə də istəyərəm ki, qızları çəkinməslər, idmana 100% şəkildə yönəltsinlər. Ölkəmizdə yüksək səviyyədədir şərait. Mütəxəssis məşqçilərimiz də var, qızlarımızda da artım var son zamanlarda. Yəni, əvvəl mən məşq eləyən zaman 2-3 dənə qız var idi. Mən ən çox oğlanlarla məşq eləyirdim. Yəni. Amma indi görürəm ki, maşallah qızlarımız çoxdur. Gələcəkdə də nəticələrimiz olar inşallah. Kifayət xanım, qeyd elədiniz ki, bir çoxu hazırda bu qrupda az yaşları azdır və onlar zamanla yetişəcəklər, inkişaf eləyəcəklər. Düşünürəm ki, elə yaşları az olduğuna görə məhz qızların, xanımların bir çoxunun onların kimi məşq keçdiyi barəsində çox da fikirləri, təsəvvürləri yoxdur. Yəni sizi bir məşqçi kimi qəbul edirlər, amma uğurlarınız haqqında məlumatları böyüdükcə öyrənəcəklər. Ancaq valideynlər isə tam əksinə uşaqlarını kimə əmanət etdiklərini yaxşı bilirlər. Bu baxımdan valideynlərlə işi necə qurursunuz? Valideynlərimiz, əslində qızlarımızın çoxu da mənim nəticələrimdən məlumatlar var. Hamısı deyir ki, müəllimə biz sizi kimi çempion olmaq istəyirik. Yəni baxıblar YouTube-da, yarışda, həndlərimə çox həvəslədilər. Daha da 1-ə 5 həvəslər artıq. Valideynlərimizin əksəriyyəti, oradan da çox yaxşı valideynlərimiz var ki, mənə çox dəstək olurlar. Çünki tək idmanda olmur. Mənə biz nəticə əldə etmək üçün evdə də dəstək lazımdır. Həm onların qidası, onların rejimi. İndi mən tapşırıq verəm, onlar vaxtında yatmalıdır, qidalanmalıdır. İdmançı, yəni nizam-intizamı mütləqdir. Yəni güclü nəticə əldə etmək üçün gərək hər şeyi qoyasan bir kənara. İndi oxumaqlarına mən müsbətəm, mütləq oxumalıdırlar, o heç sabahdan oxumaq, dərsdən başqa
başqa heç bir şeylə məşğul olmasınlar, yesinlər, yatsınlar, istirahət eləsinlər, oxumaq bir də məşqləri. Qüvvət həm də məşqçilər uşaqların, tələbələrinin ən yaxın dostlarıdır. Sirr ortaqlarıdır. Düşünürəm ki, sizdə də belə olub. Mütləq ən o çətin məqamlarda və yaxud sevincinizin bölüşmək istədiyiniz anlarda yanınızda olan məşqçinizdir. Sizə dəstək olan, kömək olan. Artıq məşqçilər uşaqların ailə üzvlərindən birinə çevrilirlər zamanla. Bu baxımdan aranızda bölüşdüyünüz özəl anlar da çox olur. Ən çox nə ilə bağlı sizə müraciət edirlər və yaxud nədən məsləhət alırlar? Əslində məşqçi ikinci valideyn deməkdir. Doğrudan da mən o şeyə çox üstünlük verirəm. Mən tələbələrimlə o qədər hər tərəfli, yəni yaxınam ki, nə problemlər olur, nə hamısını məndən danışırlar. Doğrudan da bölüşürlər də. Məşqçi tək idmanda, yəni məşq keçmək üçün deyil də, yəni hər tərəfli onlarla mütləq şəkildə ünsiyyətdə olmalıdır və onları başa düşməlidir, onları hər tərəfi düzgün şəkildə yönətməlidir. Mən də şükür Allah ki, o barədə çox yaxşıyam. Və əlbəttə ki, sizin bu səviyyəyə gəlib çıxmağınızda dəstək olan insanlar var, məşqçiləriniz və eyni zamanda sizə kömək olan şəxslər. Bu baxımdan məsələn ilk uğurunuz, ilk məşqçiniz və ilk qazandığınız medal Kifayət xanım hansıların xüsusi qeyd edə bilərdi? Ən birinci mənə ailəm dəstək olub, ailəmə çox təşəkkür edirəm. Sonra şəxsi məşqçilərim, yığma komandanın məşqçiləri. Mənim ən ilk, ən uğurlu nəticələrim o yeniyetmə Gənclərin Avropası idi. Mən hələ 13-14 yaşım var idi, yeniyetmə idim. Ən böyük nəticəm o idi. Ondan sonra da yenə davamlı gəldi. Gənclər, böyüklər, Avropa, dünya, olimpiyada. Və xüsusilə düşünürəm ki, böyük dəbilqə turnirlərində qeyd etmək yerinə düşərdi. Bəli, böyük dəbilqə turnirlərində dəfələrlə qızıl medal qazanmışam, mükafatçı olmuşam. Və bu uğurunuzu artıq davamçılar yetişdirərək davam etdirirsiniz. Bəli, bildiyiniz kimi deməli Avropa, dünya, bütün yarışlarda medalım var. Bir olimpiyadada qismət olmadı. O da ki, mən şanssızlıq deyərdim. Ona görə də o arzumu istəyirəm ki, tələbələrimlə gerçəkləşdirim, olimpiya çempionları yetişdirim. Nə gözəl arzudur Kifayət xanım. Biz də ümid edirik ki, ən əsası inanırıq ki, qızlarımız arasından da judo idman növü üzrə olimpiya çempionları olacaqlar və uğur əldə etmək üçün, nəticə qazanmaq üçün dəstək mütləqdir. Bu baxımdan da düşünürəm ki, sizin çalışdığınız məkan sizin üçün artıq təkcə bir məşq yeri deyil, ikinci eviniz sayılır. Bəli, ümumiyyətlə bütün dəstək olanlara təşəkkür edirəm və əsas da bizim bu judo klubumuzun 2012 rəhbəri Azər Əsgərova çox təşəkkür edirəm. O bizə, məşqçilərə, idmançılarımıza çox yüksək səviyyədə şərait yaradıb. Bizim hətta psixoloqumuz var, həkimimiz var. Yəni çox klublarda bunlar yoxdur. Və idmançıya nə lazım olan varsa hamısı bizim klubda var. Biz də o rəhbərimizə çox təşəkkür edirəm. Və yaradılan şəraitdən, göstərilən dəstəkdən də danışacağıq. Bunun üçün isə növbəti qonağımız olacaq. Kifayət xanım, söhbətimizin əvvəlində də qeyd elədik ki, bizim bugün qonaqlarımız olacaq. Elə qonaqlarımızın biri hazırda yanımızdadır və tamaşaçılarımıza da təqdim edək. Judo klubu 2012-ci icraçı direktoru, olimpiya dərəcəli hakimimiz Fariz Hüseynov. Xoş gəlmisiniz Fariz müəllim. Əslində biz sizin məkanınıza gəlmişik, sizin məşq prosesini izləyirik, Kifayət xanımın məşqlərini çəkirik və düşünürəm ki, xanımların idmana cəlb olunması işinə siz də öz dəstəyinizi gözəl şəkildə verirsiniz. Bu ideya necə yarandı? Xoş gəlmisiniz, səfa gətirmişsiniz izləyənlər. Bəli, bu günləri biz şərəf duyuruq ki, Kifayət xanım bizim klubumuzun qadınlardan ibarət komandanın baş məşqçisidir. Bu günləri onun bu klubda olması bizim klubda məşğul olan gənc qızlara böyük bir stimuldur. Onlar da gələcəkdə Kifayət xanım kimi yüksək nəticələr imza atmaq istəyirlər. Kifayət xanıma baxıb məşqlərini daha da həvəslə davam etdirirlər. Bildiyiniz kimi Kifayət xanım dəfələrlə Avropa dünya mükafatçısıdır, olimpiyaların iştirakçısıdır. Sizin bu əməkdaşlığınızın mən bilirəm bir Kifayət xanım tarixi də var. Yəni Fariz müəllim həm də sizin məşqçilərinizdən biri olub. Bir yerdə uzun illər çalışmısınız. Bəli, siz vurguladığınız kimi mən hakimlikdən başqa məşqlə də məşğul olmuşam. Məşqçilik fəaliyyətim də zəngindir. Və 2013-14-cü illərdə qadınlardan ibarət milli komandada Batı Şapanovun rəhbərliyi altında ikinci məşqçi vəzifəsində çalışmışam. Və Kifayət xanımla çox yarışlarda iştirak etmişik. Həm də Kifayət xanım iştirak etdiyi yarışlarda hakimlik eləmişəm.
Faris müəllim, hazırda isə biz qızlarımızı görürük və Kifayət xanımın digər cüdoçularımızın davamçıları yetişir Cüdo klubu 2012-də ki, onların inkişafı üçün də hər bir şərait yaradılıb. Ümumiyyətlə, xanımları idmana cəlb etmək üçün hansı işləri görürsünüz? Heç kimə sir deyil ki, Cüdo klubu 2012-nin təsisçisi Azər Əsgərov özü də professional cüdoçudur və hər zaman cüdoçuların yanındadır, dəstək olur. Və onun təklifi ilə biz Cüdo klubda Kifayət xanımı Cüdo kluba dəvət etdik və məhz Azər müəllimin dəstəyi ilə biz Cüdo klubda qızların məşqlərini tam ödənişsiz şəkildə və nə yardıma ehtiyacları varsa biz tərəfindən, klub tərəfindən, klub rəhbəri tərəfindən qızların cüdosunun Azərbaycanın inkişafına, qadın cüdosunun inkişafına təkan veririk. Faris müəllim, xanımları idmana cəlb etmək üçün böyük işlər görülür, layihələr həyata keçirilir və düşünürəm ki, bu baxımdan bütün idman sahələrinə diqqət və qayğı göstərilir. Son yarışlardan istərdim danışaq, çünki sizin də nəticələriniz oldu, gözəl nəticələriniz oldu. Məsələn, xanımlarımız uğurlar əldə etdilər. Hansı yarışlarda qalib oldunuz? Mən hal-hazırda istərdim ilk öncə klubun adından danışım ki, bizim klubun Kifayət xanımın gəlişi ilə klubda qadın cüdosunda böyük inkişaf baş verdi və son 3 yarışda gənclərin, böyüklərin və yeniyetmələr arasında Azərbaycan çempionatının komanda yarışlarının məhz klubumuz qalib gəldi. Klubumuzun qızları birinci oldular. Onunla paralel olaraq oğlanlarımız da 3 yaş qrupunda böyüklərdə də, gənclərdə, yeniyetmələrdə də birinci yerə layiq görüldülər. Və ölkə kuboku bizim klubumuza gəldi. Hal-hazırda birinci mərtəbədə sərgilənir. Sonra bundan əlavə olaraq ölkədə cüdonun inkişafında Azərbaycan Cüdo Federasiyası böyük işlər görür. Bir neçə sosial reklamlarımız olub. Qızlara ağ yaraşır. Bu böyük bir layihə idi. Çox gözəl bir layihə idi. Sonra klubların çoxsunda qızların dəvət olunur və təmənnası olaraq məşqlər keçilir. Biz də bu layihəyə qoşulduq və federasiyaya hər zaman federasiyanın yanında olduğunu, federasiya dəstək olduğumuzu bir daha göstərdik. Federasiya rəhbərlərinə buna görə təşəkkür edərdim. Azərbaycanda cüdo çox inkişaf etmiş idman növlərindən biridir. Biz məhz bu il, keçən il Olimpiya oyunlarından məhz cüdodan 2 qızıl medal gəldi ölkəmizə. Bu bir daha cüdonun inkişafı ölkədə yüksək səviyyədə olduğunu göstərir. Və elə Zelim Koçev də Olimpiya çempionumuzda məhz sizin Cüdo klubu 2012-nin üzvüdür. Oraya gəlib çata bildim, bəli. Zelim Koçev də bizim klubumuzun üzvüdür. Hətta Hidayət Heydərov da bizim klubda vaxtı ikən məşğul olub. Gənc vaxtlarında bu klubdan çox idmançılar yetişib. Bizim gənc idmançılarımız çoxdur. Hal-hazırda yığma komandanın mən deyərdim 40-50% klubun idmançılarından ibarətdir. Bu da bizim klub üçün böyük fəxirdir. Çünki ölkəni təmsil etmək hər bir vətəndaş üçün böyük fəxirdir. Bugün bizim Olimpiya Komitəmizin prezidenti də, cənab prezidentimiz İlham Əliyev də idmanın inkişafında ölkədə böyük dəstək, böyük layihələrə imza atmışdır. Məhz onun sayəsindədir ki, bugün bizim idmanımız belə dünyada tanınır, seçilir və biz hansı ölkəyə gələndə, keçmişdə hansı ölkədənsiniz, Azərbaycan deyəndə bizi tanımırdılar. İndi gələndə bizə yaxınlaşır, siz Azərbaycandansınız, bəli, çünki bizim idmançılarımız artıq bütün dünyada tanınırlar. Bu tək cüdoya aiddir, bütün idman növlərinə aiddir. Təşəkkürümüzü bildiririk. Uğurlarınız bol olsun. Çox sağ olun. Yeni Olimpiya çempionları məhz bu klubdan, digər klublarımızda yetişsinlər, çıxsınlar. Biz onların uğurlarını elə sizin kimi məşqçilərlə, dəyərli mütəxəssislərlə müzakirə edək. Bizim klubumuzun da, yəni ki, bilirsiniz, açılışına da cənab prezident iştirak edib 2012-ci ildə. Bu da böyük bir təkan verib ki, ölkə başçısı klubumuzun açılış mərasimində iştirak etmişdir. Bu bizim üçün böyük bir qürurdur. Əlbəttə ki, dəstək olduqca Bəli. nəticələrə də öz təsirini göstərir. Dövlətin dəstəyi isə Azərbaycan idmanına hər zaman var. Təşəkkürümüzü bildiririk, dəyərli fikirlərinizi səsləndirdiniz. Biz isə əziz tamaşaçılar Kifayət xanımla birlikdə digər bir məkana yollanacağıq.
Əziz tamaşaçılar, hazırda yanımızda Kifayət xanıma yaxın olan, doğma olan bir idmançımız var. Şahanə Alməmmədova gənclər arasında Avropa mükafatçısı, beynəlxalq turnirlərin mükafatçısı. Hazırda isə Şahanə xanım məşqçi kimi çalışır. Şahanə xanım, dostluq eləmək çətindir, çünki dostlar bizə ən doğma olan insanlardır. İstərdim sizin aranızda olan bu birliyin, mənəvi yaxınlığın tarixçəsi ilə başlayaq. Mən Könül xanım, deməli Kifayət xanımla biz cüdodan tanış olmuşuq, yəni idmandan tanış olmuşuq. Həm də biz eyni çəkidə güləşmişik Kifayət xanımla. Mən biraz yaşda Kifayətdən biraz balacaydım. Kifayət məndən yəni yaşlı böyük olduğuna görə mən onunla yarışlara elə bir sonradan qoşulmuşam da. Yəni bizim dostluğumuz necə olub başlayıb? Bizim aramızdakı səmimilik, düzgünlük, sədaqət. Yəni bunlara görə bizim yəni dostluğumuz Kifayətlə illərdir davam eləyir. İnşallah ki, bundan da sonra yəni davam eləyəcək. Çünki biz eyni çəkidə güləşməyimizə baxmayaraq, yəni biz rəqib sözü bizdə sadəcə söz olaraq qalıb, rəqib. Yəni həmişə mənə dəstək olub. Yəni bir dəfə heç yadımdan çıxmır, Portuqaliyada mən çox hiss almışdım, çox özümü yaxşı hiss eləmirdim. Yəni ikimiz də eyni çəkidə güləşirik. Dün qapını döydü, mənə ikra gətirmişdi ki, biraz bunu ye, özünə gəl də sən güləşəsən. Yəni 57 ikimiz də eyni. Yəni biz rəqib olmamışıq. Yəni indi yəni idmançılar ki, eyni çəkidə güləşirlər, bir-birinə rəqibdirlər, amma Kifayət xanım mənə həmişə dəstək olub. Yəni onun kimonoları ilə elə olur, mən yarış güləşmişəm, yəni öz kimonosu ilə verib mənə ki, güləş. Ya bizdə elə bir ki, yarışdan bir gün öncə sabah kimlə güləşərsənsə çıxırdı da. Mən gəlirdi, özü mənə Şako deyirdi. Şako, İtalyanla düşünsən, narahat olma, İtalyan sağ qolu zəifdir, oradan yığarsan, fəndi belə girərsən, belə güləşərsən. Yəni dediklərini də eləyirdim, həmişə də yəni, çox yaxşı nəticələr əldə eləyirdim. Yəni biz heç vaxt rəqib olmamışıq. Rəqib sözü bizdə yenə deyirəm, söz olaraq qalıb, ikinci planda həmişə mənə dəstək olub. Yəni bir dəfə də heç yadımdan çıxmır, Bakıda bir Grand Prix idi, mən Monqol idmançısı ilə güləşirdim. Onda mən biraz belə böyük arenalara təzə-təzə başlayırdım. Mən güləşəndə güləşdim, çıxdım, uduzmuşdum. Gəldi belə əlini çiynimə qoydu. Dedi, o dünya çempionudur, sən bilirsən. Yəni ki, sən ondan çox gözəl güləşdin. Mən elə əlavə vaxtda qaldım, Golden Score deyilir. Onu əlavə vaxtda uduzdum da, xəbərdarlığına uduzdum. Dedi, sən çox gözəl güləşdin, o bilirsən dünya çempionu. Mən onda hələ biraz təzə-təzə belə böyük idmandaydım. O qədər tanımırdım idmançıları da. Yəni Kifayət xanımın belə çox dəstək olub mənə. Yəni həm idmançı kimi, həm dost kimi. İnşallah ki, yəqin ki, bu dostluğumuz da həmişə belə davam eləyəcək. Kifayət xanım, sizin üçün bəs dostluq anlayışı nə ifadə edir? Kifayət xanımla dostluq eləmək çətindir, yoxsa asan? Dostluq ən birinci düzgünlükdür mənim üçün. Dost bir-birinə yalan danışmamalıdır, dürüst olmalıdır. Mənim üçün ən önəmli odur. Və dostu üçün çox şeydən keçmək lazımdır. Əsl dost odur. Yəni nəyəsə görə yox, kiməsə görə yox, öz mənfeyini güdməyə görə yox. Yəni sırf istəyərək də, məsəl üçün o insanın xətrini çox istəyən dostundur, onun yaxşılığı üçün nə lazımdır eləməyə hazır olmaq üçün o əsl dostluq odur. Amma bəzi indi görürsən ki, özünə sərf eləyirsə eləyir, eləmirsə eləmir, birinci özünü düşünür. Mən yəni heç elə şeyin tərəfdarı deyiləm. Yəni indiki zamanda bilirsiniz ki, dostluq çox çətindir, əsl dost tapmaq. Demək olar ki, mənim də heç elə də çox dostum yoxdur. Şahanədir, bir də belə bir-iki nəfər. Çünki hər adam axıra kimi getmir. Belə əvvəldən dostlarım olubdur. Vaxt getdikcə görmüşəm ki, yəni mənə aid deyirlər də, yəni tam başqa, fərqli adamdılar. Dostluğa layiq bir insan deyirlər. Seçilənlər, yanımızda qalanlar, əsl dostlar onlardır. Eyni zamanda əsl dostlar sirlərimizi bölüşdüklərimizdir. Ən çətin məqamlarda, ən sevindiyimiz anlarda bizə dəstək olanlardır. Şahanə xanım, bu baxımdan düşünürəm ki, sizin də aranızda bir vaxtlar elə sir kimi qoruyub saxladığınız müəyyən məsələlər var. Üstündən illər keçib, bəlkə bəzi sirlərdən bizi də agah eləyəsiniz. Kifayət xanımla elə bizim yəni ağlıma gələn, bəlkə də var, indi prosta ağlıma gəlmir. Yəni elə bir sirrimiz olmuyor. Biz amma həmişə güləşməkdən, məşqlərdən, yəni necə çəki salmaqlardan, yəni belə şeylərdən həmişə danışmışıq aramızda güləşən vaxtlar ki, yəni necə eləyək, nətəri güləşim mən, ya çəki salım ki, yarışı uda bilim, yəni yarışda yorulmayım, yəni belə.
Layihələr indi ola bilər ki, indi ağlıma gəlmir bəlkə də belə bir Məsələn, şey. ən unutmadığınız xatirənizi soruşmaq istərdim. Məşqlərdən danışdınız, birlikdə xarici səfərlərdə olmusunuz, beynəlxalq turnirlərdə olmusunuz. Unutmadığınız, hələ də bir yerə cəm olanda, müəyyən mövzular ətrafında danışanda gülərək xatırladığınız hansısa bir xatirəniz varmı? Yəni bizim vaxtımız olmurdu harasa çıxmaq, gəzmək. Elə o qədər odaqlanırdıq ki, məşqə çəki salmağa. Otaq, çəki salırdıq, ancaq birimizə dəstək, yarışa elə bil nastroyka, yarışı güləşirdik. Heç nə bir gün, 2 gün vaxt olurdu ya olmurdu, qayıdırdıq. Yəni elə biz sırf idmana bağlıydıq. İdmanla bağlı ancaq güləşimiz, əziyyətimiz, bizim yadımızda qalan ən çox əziyyətlərimiz. Çəki salmalarımızda, yəni biz sonradan hatırlayıb güldüyümüz o şeylər oldu ki, yəni çəki salanda məsəl üçün ya elə oldu ki, ürəyimiz də gedə bilirdi. Yəni bu dərəcədə olurdu belə. Kifayət xanım belə bir məqam olub, səhv etmirəmsə beynəlxalq turnirlərdən birində görüşdə çəki salırsınız və ürəyiniz O gedir Avropa çempionatı idi. və daha sonra 90 qalib olursunuz. Bəli, son elə bir saniyələrdə mən orada çox çəki salmışdım doğrudan. Çox həddindən artıq demək olar. Bir neçə gün heç nə yeməmişdim. Biraz düzgün də salmamışdım. Hələ o dərəcə təcrübəm yox idi. Əslində çəkini düz salanda heç elə problemlərdən yaşamırıq. Həmin birinci görüş idi. Birinci görüşündə çox belə qız, hər rəqibin öz güləş tərzi var. Bu çox sürətlə güləşir. Dayanmadan ancaq güləşirdi. O da həmin birinci görüş ümumiyyətlə çətin olur. Adam biraz açılış, birdən sonra rahat gedir görüşlər. Mənim üçün həm birinci görüş idi, həm rəqibim çox çətin rəqib idi. Ona görə də udum, elə bir yarıxal axırıncı saniyələrdə dözdüm də. Bəlkə də ürəyim gedərmiş. Prosta necə olub bir xarakter dözdüm. Axırıncı saniyədə ürəyim gedib, sonra amma uddum. Bir dost kimi, bir yaxın rəfiqə kimi, sirdaş kimi Kifayət xanımla bağlı istərdim. Sonda arzunuzu da eşidək. Kifayət xanımın ən birinci ona bir can sağlığı, yəni heç vaxt Allah ona pis günlər göstərməsin. Bir də ən böyük arzum ailə həyatı inşallah. Allah ona gözəl bir ailə həyatı qismət eləsin. Allahın izni ilə. Kifayət xanımın belə bir arzusu, istəyi və yaxud yaxında belə bir planı varmı? İnanırsınız, elə də həvəsim yoxdur, nə deyim, elə arzum istəyirəm. Amma bilirəm ki, ailə hər bir qadına, hər bir insana lazımdır. Yəni, qismət Allahın qisməti. Yəqin ki, nə vaxt Allah qismət eləyir, o vaxt olur. Çox sağ olun, çox təşəkkürümüzü bildiririk. Səmimi söhbətə görə dostluq gözəllikdir, dostluq bacarmaq da çətindir. Düşünürəm ki, aranızda olan bu ünsiyyət, bu saf hisslər elə sona qədər də belə dost olaraq qalacaq. Və Kifayət xanım, sizin maraqlarınızdan, hobilərinizdən, dostlarınızdan danışırıqsa, məsələn, eşitmişəm ki, Kifayət xanımın yaxşı at çapmağı da var. Boş vaxtlarım olanda at çapmağa gedirəm. Və bir də sakitçiliyi çox sevirəm. Dəniz kənarı. Ümumiyyətlə özüm də sakitçiliyə çox üstünlük verirəm. Onda elə bir rahatçılıq, huzur tapıram. Və bu məqamda mən sizdən xahiş edəcəm, əgər sizin də razılığınız olarsa, sizinlə birlikdə at çapmaq üçün digər məkanımıza gedək. Əlbəttə olar. Gedək. Hörmətli tamaşaçılar, hazırda biz Bakı Cıdır meydanındayıq. Bura gəlməyimiz də səbəbsiz deyil, çünki Kifayət xanım boş vaxtlarında məhz Cıdırda at çapmağı çox sevir. Kifayət xanım, bu sevgi hardan yaranıb? Mən uşaqlıqdan at çapmağı çox sevirəm. Doğrudan. Nəsə mənim hobbimdir, ən sevdiyim hobbimdir də. Bu at çapanda bayaq qeyd etdim ki, mən çox rahatlaşıram. Həm hərənin bir hobbisi var, mənim də hobbim at çapmaqdır. Və uşaqlıqdan düşünürəm ki, bu biraz sizin doğulduğunuz torpaqla da bağlıdır. Bəli. Çünki Kəlbəcər bizim dağlıq rayonumuzdur və dağlıq rayonlarımızda da məhz deyərdim ki, hər bir ailədə mütləq bir at olur. Düşünürəm ki, at çapa-çapa eyni zamanda Kəlbəcəri də xatırlayırsınız. Bəli, ən böyük arzumdur orada da at çapmaq inşallah Kəlbəcərin dağlarında.
artıq Kifayət xanım bu arzunu reallaşdırmaq üçün Az heç bir qalıb. mane yoxdur. Bəli. Ümumiyyətlə getmək imkanınız oldu Kəlbəcərə? Keçən il yayda getdik, 3 gün qaldıq. Qardaşım çadır qurmuşdu. Düz qardaşım çoxdan oradaydı, 1-2 ay, 3 ay orada qaldı. Mən də məşqimlə əlaqədar az qaldım. Amma çox gözəl idi havası. İnşallah bu ay yenə getmək istəyirəm. Planımda var 1-2 aya. At çapmaq arzunuzu Ən çox keçirə bildiniz. yox, orada yox idi. Həmin vaxtlarda imkan olmadı. Amma bu il inşallah çalışacağam ki, çapım orada. Kifayət xanım, at eyni zamanda sədaqəti ilə seçilən heyvanlardandır. At hər zaman deyirlər ki, insanların yol yoldaşıdır, dostudur, həm də sakitlik, hüzur bəxş eləyir. Bu baxımdan sevdiyiniz, xüsusi rəğbət göstərdiyiniz hansısa bir at varmı və yaxud Cıdıra gələndə seçdiyiniz at varmı? Yox, elə bir xüsusi at yoxdur, amma inşallah istəyirəm ki, Kəlbəcərdə tam orada şərait qurandan sonra, yəni inşallah ümumiyyətlə fikrim oradadır ki, məşqçi kimi məşqlərimi də ora çox salım, şərait olandan sonra orada özümün öz şəxsi, öz seçdiyim bir at olacaq. Amma belə atların hamısını sevirəm, fərqi yoxdur. Bura gələndə hansı olur çapıram. Amma özümün də arzusudur ki, özümün şəxsi bir atım olsun Kəlbəcərdə. Burada düz şərait yoxdur, Bakıda, evdə. Amma Kəlbəcərdə mütləq şəkildə İstəyirsiniz, belə bir arzunuz var. Kifayət xanım, Qarabağ eyni zamanda atları ilə də məşhurdur. Bəli, doğrudan da həmişə Qarabağ atları deyilir. Ən güclü, ən sürətli atlar Qarabağ atlarıdır. Ümumiyyətlə, atları məsələn, xüsusi bu sevmənizə səbəb olan, məsələn, dediniz, uşaqlıqdan gəlmə, o ailədən gəlmə ənənələrdir. Bununla yanaşı düşünürəm ki, xüsusi amillər də var ki, o siz boş olanda və yaxud dincəlmək istəyəndə məhz bura gəlirsiniz. Valla bilmirəm nədən yaranıb bu ata sevgi. Misal üçün, mənim bacılarım da, biz də orada doğulublar, onlar o qədər də sevmirlər. Mən nəsə bilmirəm də, bəlkə idmana, belə idmancıyam deyə, ümumiyyətlə mənim belə xarakterim bəlkə onu görsədir, at çapmaq, silah atmağı çox sevirəm, belə təhlükəli məqamları çox sevirəm. Bəlkə o yüzdən mənim çox sevdiyim hobbimdir at sürmək və silah atmağı da çox sevirəm. O da var, onu qeyd edim. Yəni başqa bir həm də yaxşı da bacarıram. Atçılıq və atıcılıq bəli, hər əsas ikisi hobbinizdir. Bəli. Başqa Kifayət xanımı nə maraqlandırır? Boş vaxtlarını, zamanını necə keçirir? Boş vaxtlarımda ən çox sevdiyim istirahət eləməkdir. Çünki çox yorğun oluram. Bəli. Yəni at sürməkdən başqa, at sürməkdən başqa, silah atmaqdan başqa, yəni aktiv istirahətdən başqa ən sevdiyim dəniz kənarına getmək, sakit mahnı dinləmək. Yəni çox sakitliyi sevirəm ki, dincəlmək üçün. Sakitliyə çox önəm verirəm. Önəm verirsiniz. Atlar da diqqəti sevir, sevgini hiss eləyir deyirlər. Düşünürəm ki, elə bu atımızda bayaqdan xüsusi bir diqqət, qayğı göstərir. Amma özüm inşallah xüsusi bir atım olacaq da seçəcəm. Sırf ən sevdiyim rəngi, atı Kəlbəcərdə. İnşallah biz də sizin arzularınıza qoşuluruq və düşünürəm ki, bu arzunuzu da reallaşdırmaq imkanı əldə edəcəksiniz. Kifayət xanım, təşəkkürümü bildirirəm. Çox sağ olun. Bugün efirimizin qonağı oldunuz. Maraqlı bir söhbət alındı. Siz sağ Bütün olun. səmimiyyətinizlə, idmanda əldə elədiyiniz nəticələrlə tamaşaçılarımızı, bizi də bir daha tanış elədiniz. Təşəkkürümü bildirirəm. Uğurlarınız bol olsun. Çox sağ olun. Siz sağ olun hər şey üçün. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün də verilişimizi yekunlaşdırırıq. Bugünkü qonağımızdan hər zaman olduğu kimi çox şey öyrəndim. Bir daha əmin oldum ki, istək, iradə və arzunun qarşısında heç bir qüvvə dayana bilməz. Yetər ki, arzularımızın arxasınca qaçaq, görüşərik.